Yasamal rayon məhkəməsinin inzibati binasında Qaraqabğda döyüşmüş livanlı muzlu terrorçu Eiljektsiyan Viçken Abrahamın cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Hakim Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin şüşə qəfəsdən çıxardılaraq vəkil və tərcümətçisinin yanında oturması ilə bağlı qərar elan olunub. Daha sonra məhkəmədə sənədlərin tədqiqi mərhələsi başlayıb. Eiljektsiyan Viçken Abrahamın vəkili vəsadətlə çıxış edərək müvəkkilinin istintaq dövründə verdiyi ifadədən imtina etdiyinə əsas gətirərək cinayət işinin istintaqa qaytarılmasını xahiş edib. Məhkəmə vəsadəti təmin etməyib. Prosesdə şahid ində tanınan, hazırda Livanda olan Maral Nazaryan'ın istintaqa verdiyi ifadə video formatda proses iştirakçılarına təqdim edilib. Nazaryan dindirilən zaman deyib ki, təqsirləndirilən şəxs pul müqabilində Qaraqabğda Azərbaycanlılara qarşı döyüşüb. Vicqen Abraham isə Nazaryan'ın ifadəsinin yalan olduğunu deyib. O bildirib ki, Nazaryanla 5 ilə yaxındır ki, qeyri-rəsmi münasibətdə ər-arvad kimi yaşayıb. Prosesdə daha sonra Vicqen Abrahamın telefonunda olan görüntülər təqdim edilib. Görüntülərdə təqsirləndirilən şəxsin süngərdə olduğu və minatanı tam hazır edirək Döyüş vəziyyətinə gətirdiyi görsənir. Prosesdə Eljeksian Viccan Abrahamın sosial şəbəkədə digər muzdularla olan paylaşdığı görüntülər elan edilib. Daha sonra məhkəmə istintağı başa çatıb. Dövlət ittihamçısı çıxış edərək təqsirləndirilən şəxsin 20 il azadlıqdan məhrum edilməsi cəzasını istəyib. Məhkəmənin növbəti prosesi iyunun 11-inə təyin edilib.